Hörmətli izləyici, sizi Azərbaycan Kapoeira Federasiyası adından dərin hörmət və ehtiramla salamlayırıq. Azərbaycan Kapoeira Federasiyası 26 dekabr 2007-ci il tarixində Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Ədliyyə Nazirliyi tərəfindən İctimai Birlik kimi qeydiyyata alınmışdır. Azərbaycan Kapoeira Federasiyasının ilk prezidenti Talih Natiqoğlu Orucov təyin olunub. Federasiyanın inkişafında və Azərbaycanda tanınmasında böyük rolu olub. Əlbəttə ki, adları aşağıda sadalanan insanların köməyi vasitəsilə. Rüfət Vəli Məmmədov, Cəmil Hüseynov, Qoşqar Hüseynov, Nazim Ağa Məmmədov, Bəxtiyar Nağıyev, Elmar Bayramov, Rahim Ağayev, Pərvin Mehdiyev, Alim Əliyev, Rafiq Əliyev, Ruslan Əfəndiyev və s. Talih Orucovun rəhbərliyi zamanı Azərbaycan Kapoeira Federasiyası Kapoeira idman növünün təbliğatını ilk Kapoeira verilişi Kapoeira vaxtı 2007-ci ildə ilk Kapoeira çempionatı, 2009-cu ildə ilk Kapoeira forumu, Kapoeira nümayişləri və təqdimatları vasitəsilə həyata keçirirdi. Azərbaycan Kapoeira Federasiyasının inkişafında özünə məxsus rolu olan, öz sosial mesajları və videoları ilə hamının rəğbətini qazanan Elmar Bayramov Federasiyanın daxili seçkilərinə əsasən Federasiyanın prezidenti vəzifəsinə yüksəlmişdir. Qeyd edək ki, ondan öncə texniki direktor və vitse-prezident vəzifəsində çalışmışdır. Elmar Bayramovun AKF-nin inkişafı üçün xüsusi dəsti xətti var və hal-hazırda da həmin dəsti xətlə dəstəyinə əsirgəmir. Azərbaycan Kapoeira Federasiyası 2007-ci ildən Azərbaycan Respublikasının idman sahəsinin inkişafında böyük rol oynayır. Habelə, dövlət tədbirlərində, Gənclər və İdman Nazirliyinin tədbirlərində, İdman günündə və İdman Federasiyasının təqdimatlarında, çempionatların açılışında fəal iştirak edir. Azərbaycan Kapoeira Federasiyası bir idman təşkilatı, ictimai birlik olaraq Ümumdünya Kapoeira Federasiyasının yaranmasında bilavasitə dəstək olub və Azərbaycanda iki dəfə idman kapoeirası üzrə dünya çempionatının keçirilməsində ev sahibliyi edib. Həmçinin Shin Kyokushin Federasiyası ilə birgə karate üzrə Avropa çempionatı, Estoniyada ilk açıq Estoniya beynəlxalq turniri, Polşada ilk açıq Polşa beynəlxalq turnirinin təşkilat komitəsində təşkilatçılıq edib. Azərbaycan Kapoeira Federasiyası Gənclər və İdman Nazirliyi ilə Bakı Şəhər İdman Baş İdarəsi və Ümumdünya Kapoeira Federasiyası ilə əməkdaşlıq etməklə yanaşı, tədbirlərin təşkilatçılığında yaxından iştirak edir. Hal-hazırda Azərbaycan Kapoeira Federasiyası Gənclər və İdman Nazirliyi, Bakı Şəhər İdman Baş İdarəsi və Ümumdünya Kapoeira Federasiyasının birgə təşkilatçılığı ilə Baku Open 2020 beynəlxalq turnirinin keçirilməsini planlaşdırır. Kapoeira idman növünün inkişafında bizim federasiyaya daim dəstək olan Gənclər və İdman Nazirliyinə başda Cənab Nazir Azad Rəhimov olmaqla, Gənclər və İdman Baş İdarəsinə başda Cənab Raqif Abbasov olmaqla, Braziliyanın Azərbaycandakı səfirliyinə başda Cənab Səfir Manuel Adalberto Montenegro olmaqla və nəhayət Azərbaycan Kapoeira Federasiyasının kollektivinə öz minnətdarlığımızı və dərin təşəkkürümüzü bildiririk.